Salam əziz izləyicilər, hər kəs xoş gördük. 9 sentyabr 2024-cü il, buyurun baxın, dəyərli izləyicilər. Gördüyünüz bu yanı balalı mal satılır. Mal sahibi dediyinə görə təzə doğub, altındakı bala dişi baladır, yəni dişi balaylandır. Mal sahibi deyir, səhər axşam 2 evliyə 10 litr süd verir. Buyurun baxın, dəyərli izləyicilər. Gördüyünüz bu malın qiymətini sahibi 2150 manata deyir, real alıcı olsa aşağı yeri var. Gördüyünüz kimi bu da sağımıdır. Mal sahibi deyir, sakit maldır, fağır maldır. Kim istəsə gəlsin, fağırlığına, sakitliyinə baxsın, gördüyünüz bu malı alsın. Hər kəsə öncədən təşəkkür.